Bilirsiniz, Azərbaycan cəmiyyətində belə bir təbəqə var. Biz bu barədə də açıq danışmalıyıq. Onlar açıq və şit yaltaqlığı özlərinə rəva görmürlər. Amma eyni zamanda hökumətə yarınmaq da istəyirlər. Ona görə də onlar biraz daha kreativ olub öz aləmlərində bəhanə tapanda hökumətə yaltaqlıq edirlər. Yəni var onlar o yaltaqlıq bölünür ki, istəyir ki, bəhanəli, bəhanəsiz elə mikrofonu görən kimi başlayır İlham Əliyevə, Heydər Əliyevə bu hökumətə yaltaqlanmağa. Amma bəziləri də var ki, öz aləmlərində cüya sifətlərini saxlamaq üçün argument tapıb sonra başlayırlar yarınmağa. Bax, həmin o koronavirusla cüya mübarizənin Azərbaycanda analogsuz olması, hamıdan yaxşı bizim bu işi görməyimizlə bağlı da həmin adamlar fəallaşmışlar. Sonra başqa mərhələlərdə də həmin kreativ yarınma ustaları öz məharətlərini göstərirlər. Az qala cəmiyyətdə siz sağa sola baxsanız hər tərəfdə onları görüb tanıya bilərsiniz. Onlar fürsət axtarırlar. Sanki belə həsrətlə gözləyirlər ki, bir bəhanə olsun, o bəhanədən tutub biz avtoritar rejimə öz loyallığımızı göstərək, onu tərifləməyə bir bəhanə tapaq. Bax, bu adamlar idi həmişi görənlərdə. Mən ümid edirəm ki, onlar nəhayət bir gün peşman olacaqlar. Tibb işçilərinin əmək haqlarının verilməməsi isə rüsvayçılıq. Baxın, indi biz hamımız danışırıq. Bu adamlar koronavirusla mübarizənin ön cəbhəsində yer alıblar. Nə qədər bizim həkimlərimiz həyatını itiriblər. Allah onlara rəhmət eləsin. Nə qədər insanı xilas ediblər. Başa düşürəm, tibb sistemində çox saylı problemlər var. O cümlədən həmin bu COVID-19-la mübarizə də yaxşı səviyyədə getməyib. Bu barədə biraz danışacağım mən. Amma bu o demək deyil ki, biz vicdanlı tibb işçilərinin əziyyətini yerə vuraq. Səhiyyə sistemi başqa şeydir. Tibb işçiləri başqa şeydir. Bu adamlar bacardıqları qaydada, əksəriyyət əlbəttə orada da işinə vicdanlı yanaşmayan adamlar var. Amma böyük əksəriyyəti çox əzab çəkdilər, həyatlarını riskə atdılar, ailələrini riskə atdılar və ona görə də bütün dünyada olduğu kimi Azərbaycanda da prezident sərəncamı ilə onların əmək haqqına əlavələr 4 dəfə maaşlarının artırılması vəd olundu. Mən heç ağlıma gətirməzdim ki, onların da pulunu kəsəcəklər. Onların da pulunu kəsiblər. Dəhşətdir bu sadəcə. Həyatı ilə risk eləyən, həyatını riskə atıb vətəndaşlarımızı sağaldan, təcili yardım çağırışlarına gedən insanların əmək haqqını kəsmək nə deməkdir bu? Bilirsiniz, Azərbaycan hakimiyyəti sanki söz verib ki, bizi hər gün təcrübləndirəcək. Qazinin pulunu kəsir, veteranın pulunu kəsir, pensionerin pulunu kəsir, işləməyən işçinin pulunu kəsir, uşağın pulunu kəsir, səhiyyə işçisinin pulunu kəsir, hərbçinin pulunu kəsir. Neyinir bu şəxsliklərin hamısını? Verir həmin o korrupsiya tikinti layihələrinə, oradan da offshore-lara, hesablara. Yaxud da xaricdən müəyyən təbliğatın qurulmasına. Yaxud da xaricdə, elə Fransanın özündə muzeylərin, qəsirlərin təmir olunmasına. Azərbaycan cəmiyyətinə qarşı açıq hörmətsizlikdir bu. Görün, kimlərin pulunu kəsib, kimə yedizdirirlər. Və məsələnin koronavirusla mübarizə baxımından qiymətləndirməsi. Tamamilə haqlısınız. Artıq bu pandemiyanın davam elədiyi dövr 1 ildən də artıqdır. Azərbaycanda artıq 1 il, 2 ay deyə bilərik. Və yekunlaşdırmaq lazımdır, qiymətləndirmək lazımdır. Azərbaycan hökuməti necə davrandı bu prosesdə? Əvvəla, yada salaq ki, Azərbaycanda çox böyük koronavirusa görə itkilərimiz oldu. Rəsmi rəqəmlər doğru deyil. Şəxsən mən buna inanmıram. İndi sizə bir neçə fakt deyəcəm. Azacıq diqqət xahiş edirəm. Deməli, son illərdə ortalama hər il Azərbaycanda 56 min nəfərin ətrafında insan ölür. Bu rəqəmlər çox fərqlənmir. 1000-1500 plus minusla 56 min nəfərin ətrafında orta ölüm rəqəmidir Azərbaycan üçün son illərdə. 2020-ci ildə olub bu 75,5 min. Konkret olaraq bir il əvvəllə müqayisədə, 2019-la müqayisədə ölüm halları 19,700 nəfər artıb. Baxın, bütün əvvəlki illərdə ildən ilə nə qədər fərq eləyir? 1000 nəfər, 1500 nəfər. Ya az ya çox. İldən ilə belə fərqlər olur. Amma 2019-cu ildə müqayisədə, 2020-ci ildə
Nə qədərdir ölümün artması? 19.700 nəfər artıq adam ölüb. 3.000 nəfərini başa düşdük. İkinci Qarabağ savaşında şəhid olanlarımız, Allah onlara rəhmət eləsin. Rəsmən dövlətin etirafına görə 2.641 nəfər də bugünə qədər yox. 2020-ci ilin nəticəsinə görə koronavirusdan rəhmətə gedənlərdir. Allah onlara da rəhmət eləsin. Yuvarlaqlaşdıraq, artıqlaması ilə deyək ki, o 19.700-ün 5.700-ü olsun müharibədəki şəhidlərimiz və rəsmən hökumətin etiraf elədiyi koronavirusa görə ölənlər. Bəs 14.000 bir ildə artıq adam niyə ölüb? Buna niyə cavab vermirlər? Bu sualı soruşmaq lazımdır, mən soruşuram. İndi cavablandırsınlar. Necə olur ki, ildən ilə ölüm halları 1000-1500 nəfərdən artıq fərq eləmir, amma 2020-ci ildə rəsmən koronavirusdan ölənləri və şəhidləri çıxandan sonra 14.000 nəfər artıq adam ölür 2019-la müqayisədə. Hansı variant ola bilər? Bir düşünün, böyük bir ehtimalla bu adamların mütləq əksəriyyəti ilə koronavirusdan ölüblər, amma onları statistikaya salmayıblar. Həmin o şit təbliğat deyirdi zaha, həmin o şit təbliğatı əsaslandırmaq üçün xüsusən birinci mərhələdə ölənləri qeydə almırdılar. Böyük bir ehtimalla budur. Az bir hissəsi də yenə də səhiyyə sisteminin çökməsi ilə bağlıdır. Qapalı həyat tərzinə keçirdiblər bütün Azərbaycanı. Qapadıblar evlərə insanları. Heç bir kompensasiya ödəmirlər. O 190 manatı hansı çətinliklə biz əldə eləmişdik. Onu da verməmək üçün hər cür bəhanəyə əl attılar. Az bir qisminə ehtiyac olanların verdilər o 190 manatı da. İnsanlar gündəlik qazanclarından məhrum oldu. İşə gedə bilmirlər. Nəqliyyat qapanıb, evlərə qapıyıblar, pul da vermirlər. Xəstəxanalar da işləmir, ancaq koronaya baxırlar. Və beləliklə, baxın, 14.000 nəfər bir ildə əlavə mənasız ölüm. Azərbaycan hökuməti bunun məsuliyyətini hiss eləmir üzərində. Bu, səhiyyə sisteminin çökməsinə görə olubsa da məsuliyyət hökumətindir. Bunlar koronadan ölüblərsə, gizlədilibsə, məsuliyyət hökumətinin üzərindədir. Bu adamlar stresdən, müalicə olunmadığından, pulsuzluqdan, dərd çəkməkdən, qapalı qalmaqdan ölüblərsə, yenə də məsuliyyət hökumətinin üzərindədir. Bir daha vurğulayıram ki, ildən ilə ölüm rəqəmləri fərqlənər 1000, 1500 fərqlənsin, 2000 fərqlənsin, 3000. Amma 14.000 nəfər bu artıq hökumətin bərbad siyasətinin nəticəsidir. Başqa bir məsələnin tərəfinə baxaq. Bu yaxınlarda Beynəlxalq Valyuta Fondu açıqladı ki, Azərbaycan bu COVID-19-dan sonra iqtisadiyyatın bərpa olunmasına ən az vəsait ayıran bir neçə ölkədən biridir. Baxın, nə qədər şit təbliğat apardılar, ay biz belə cəmaata pul veririk, bu COVID-19-la bağlı bütün xərcləri dövlət götürür üzərinə. Sonda bilirsiniz nə çıxdı ortalığa? Nüfuzlu bir orqan deyir bunu, hansısa bir müxalifət partiyasının hesablaması deyil. Beynəlxalq Valyuta Fondu deyir ki, Azərbaycan bir neçə ölkədən biridir ki, ən az pul xərcləyiblər. Deməli, bu COVID-19 pandemiyasından sonra iqtisadiyyatın bərpa olunması üçün ümumi daxili məhsulun cəmi 2,1% qədərdir Azərbaycanın xərci. Amma başqa ölkələrdə bu rəqəm 10%, 8%, daha artıq rəqəmlərlə müəyyənləşir. Baxın, Azərbaycanda iqtisadiyyatın bərpa olunması üçün, insanların sosial müdafiəsi üçün də pul xərclənilmədi. Pul dediyim kimi başqa yerlərə xərclənir, başqa işlərə xərclənir. Pul həmin o şişirdilmiş tikinti layihələrinə, təmir layihələrinə, pul təyyarə almağa, pul offshore-lara, bu işlərdən ötürü xərclənir pullar. Amma COVID-19-un nəticəsindəki Azərbaycan iqtisadiyyatı çöküb, milyonlarla insan iş yerlərində itirib, bir tikə çörəyə möhtac qalıb, onların zərərinin ödənməsi üçün pul verilmir. Hətta o korona adı ilə dövlət büdcəsindən ayrılmış pulun da xeyli hissəsini yenə də öz nəzarətlərində olan şirkətlərə, Azal kimi şirkətlərə ayırdılar. Hətta o rəqəmin içində o da var. Amma sadə xalqın bu vəziyyətdən çıxması üçün imkan yaratmadılar. Əvəzində nə oldu? Əvəzində Azərbaycan yenə də iki məsələdə dünyaya nümunə oldu. Çox təəssüf ki, negativ mənada. Birincisi, bu SMS sistemi ilə dünyaya bir yenilik gətirdik biz.
Deməli, heç yerdə olmayan şəkildə dəfələrlə bunu Azərbaycanda tətbiq elədilər. Bu məsələdə biz dünya birincisi olduq. İkincisi də bu qədər uzun müddətdə və açıq havada maska taxmağa insanların məcbur edilməsi ilə. Deməli, nəticədə hökumətin siyasətinə gəlindi qiymət verir. İnsanlarımızı çoxlu sayda itirmişikmi bu prosesin nəticəsində? Çox itirmişik. Bizə verilən rəqəm dəqiq deyil. Özünüz gördünüz bu rəqəmlərdən. Heç kim bunu dana bilməz. Deməli, ən çox itki verən ölkələrdən adam başına biri bizik. Açıq havada maska taxmağa məcbur edilən ölkə bizik. Ən çox cərimə ödülən ölkə bizik və Azərbaycan xalqı ən az kompensasiya yardım alıb bu prosesin nəticəsində. Ona görə də özünüz indi qiymət verin hökumətin fəaliyyətinə. Özünüz qiymət verin, görün ki, bu ağır zamanlarda hökumət üçün də, vətəndaşlar üçün də sınaq məqamında biz o hökumət dəstəyini hiss etdikmi? Doğrudan mı Azərbaycanlılar o aclıqla mübarizə aparanda, xəstəliklə mübarizə aparanda arxalarında qayğıkeş sosial rifah dövləti gördülərmi? Görmədinizsə, heç olmasa bundan sonra əl-ələ verib o hüquqlara hörmət eləyən, qanunun aliyinə hörmət eləyən, vətəndaşa hörmət eləyən, sosial rifah dövlətinin yaranması üçün hamılıqla birlikdə çalışaq.